Prezident İlham Əliyev Bakının Binəqədi rayonunda yeni inşa olan 335 nömrəli tam orta məktəbin açılışında iştirak edib. Dövlət başçısı Abşeron rayonunun Saray qəsəbəsində yeni inşa edilən 2 saylı tam orta məktəbdə yaradılan şəraitlə də tanış olub. Binəqədi rayonunda yeni inşa olunan 335 nömrəli tam orta məktəbdə yaradılan şəraitlə tanış olan Prezident İlham Əliyevə Elm və Təhsil Naziri Emin Əmrullayev məlumat verib ki, tikintisinə 2020-ci ilin noyabrında başlanılan 1600 şagirdlik məktəbdə 63 sinif, 4 informatik otağı, 2 məktəbə qədər hazırlıq otağı, 5 sistem otağı, 2 idman zalı, hərbi hazırlıq, xarici dil, musiqi, rəsim, tibb otaqları, fizika kabineti, kimya və biologiya laboratoriyaları, kitabxana, 200 yerlik yeməkxana və 520 nəfərlik aks zalı yaradılıb. Prezident İlham Əliyev bu təhsil ocağının məktəbə hazırlıq qrupu, fizika kabineti, informatik otağı, kitabxana, idman zalı, kimya laboratoriyası, yeməkxana, çağırışa qədər hərbi hazırlıq otağında, sistem otaqlarında yaradılan şəraitlə tanış olub. Sistem layihəsi 1-ci xanım Mehriban Əliyevanın təşəbbüsü ilə 2019-2020-ci tədris ilinin əvvəllərindən məktəblərdə tətbiq edilir. Sistem təhsili praktik məşğələlər vasitəsilə elmi, texniki biliklərin gündəlik həyatda tətbiqini şagirdlərə göstərməklə yanaşı, onlara mühəndislik səriştələri öyrədir. Prezident İlham Əliyev Abşeron rayonunun Saray qəsəbəsində yeni inşa edilən 2 saylı tam orta məktəbdə yaradılan şəraitlə də tanış olub. Elm və Təhsil Naziri Emin Əmrullayev dövlət başçısına məktəbdə yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, 1963-cü ildə inşa edilən təhsil ocağı 550 şagirdlik olmaqla fəaliyyət göstərib. Ərazidə əhalinin sayının artması ilə əlaqədar məktəbə gələn şagirdlərin sayında da böyük artım olub. Bu da təbii ki, təhsilin keyfiyyətinə təsirsiz ötüşməyib və məktəb üçün yeni binanın tikilməsi zərurətə çevrilib. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə ayrılan vəsaitlə bu məktəbin yenidən inşası həyata keçirilib. Həmin proqram əsasında 2021-ci ilin yanvarında Saray qəsəbəsində 2000 şagirdlik yeni məktəb binasının inşasına başlanılıb. Ən müasir və dünya standartlarına uyğun tikilən məktəbin sahəsi 21000 kvadratmetrdir. Yenidən tikilən məktəbdə 70 sinif otağı, 6 laboratoriya, 5 informatika, çağırışa qədərki hərbi hazırlıq kabineti, musiqi, təsvir incəsənət, texnologiya otaqları, həmçinin kitabxana, akt və 2 idman zalı, yeməkxana var. Ən müasir avadanlıqlarla təchiz olunan binada tədrisin yüksək keyfiyyətlə təşkili üçün hər cür şərait yaradılıb. Təhsil ocağında məktəbə qədər 2 kabinet də fəaliyyət göstərəcək. Ümumtəhsil müəssisəsində sistem mərkəzi də qurulub. Sistem mərkəzi elektron lövhə, kompüter, 3D printer, müvafiq öyrədici qurğular, elektron komponentlər, dəftərxana ləvazimatları ilə təmin olunub. Burada həmçinin mühəndis emalatxanası, dron uçuş otağı, təlim, robototexnika otaqları var.